Salam hörmətli kanal izləyiciləri. Xırdalanda Sultan Şahlıq Sarayının yaxınlığında 4 otaqlı gözəl həyət evi edir, təqdim edirik sizə. Qonaq məscənin həyətidir. Həyətində gözəl ağaclar, güllər yetişir. Həyətində Oso da var. İstilik, soyuq suyu gəlir. Ev tam təmirlidir. On daş kürsəlidir. Evin kənarları qoşa daşlan här olub. Evin kombi sistemi burada yerləşir. Burada əlavə sanitar qovşağı da düzəltmə ola. Burda belə kiçik padval var. Onu da göstərək. Yarım tonluq şüçəni var. də evin o biri tərəfindən də podval var, xuxunun podvalıdır. Qarşıda da əlavə balaca yer var odun falan evin əlavə əşyalarını ora qoymaq olar. Həyətim burdan görünür, belədir. Yəni gözəl həyəti var. Meyvə ağacları var. Həyətən bu qədər. Evin içinə keçək. Bura məzəlin koridorudur. sağda mətbəxə giriş var. Danışıqdan asılı olaraq mətbəx mebelləri, kombi sistemi qala bilər. Dostlar, yenidən təkrarlayım. Ev 4 otaqdan ibarətdir. 120 kvadratdır. Qiymət 123 min manatdır. Yəni danışıqdan asılı olaraq aşağı da yəni almaq olar. Çox evdən fərqli olaraq, yəni gözəl bir xüsusiyyətlərdən biri Elin sanitar qovşağı ilə yığım otağı ayrı-ayırıdır. Bura sanitar qovşağıdır. Gözəl təmir olunub. Bura isə yığım otağıdır. Şəxsi evdir deyə öz istəklərinə uyğun gözəl təmir olunub. Bura sala girişdir. Üç otağa da zaldan girilir. Bura məhz elə yataq otağıdır. Dostlar mebellər qalmayacaq. Bir də mətbəx mebeli qala bilər. O da danışıqdan asıdır, yenə də deyirəm. Hə, yəni, ev gözəl təmir olunub. Yəni şəxsi ev olduğuna görə öz istəklərinə uyğun bahalı aboylardan istifadə olunub. Digər otaqlar burdadır. Belə dostlar, bir daha təşəkkür edirəm. Ev 4 otaqdan ibarətdir, 120 kvadratdır. 3 sot yerim həyəti var. 123.000 manatdır. Qiymətdə aşağıda endirim olar. Mebellər qalmayacaq. Belə dostlar, kanala abunə olub öz fikrinizi bildirməyi unutmayın. Bildiriş zəngini açıq saxlamağı unutmayın. Yeni mənzillərdən xəbərdar olasınız. Sağ olun, gəlin görüşlərdə.